Ankara'da dəhşətli cinayet hadisəsi baş verib. Qalanyus xəbər verir ki, Adəm Öztürk adlı şəxs ailə münaqişə zəminində həyat yoldaşı Nefiki, uşaqları Səlahəddin və Səhəri tapanca ilə güllələyib. Hadisə nəticəsində hər üç şəxs dünyasını dəyişib. Qonşular silah səslərini eşidib və polisə xəbər verib. Hadisədən sonra Adəm Öztürk evdən qaçmağa müvəffəq olub. Polislərin həyata keçirdiyi əməliyyat nəticəsində o yaxalanıb. Münaqişənin hansı səbəbdən baş verdiyi məlum deyil. Faktla bağlı araşdırmalar aparılır.